9-cu sinif, Cəbir, 1-ci bölmə, A variantı. 1-ci çalışmada, deməli, y bərabərdir, mənfi 2x plus 6. Bu funksiyanın deyir, aşağıdakı nöqtələrdən hansı bu funksiyanın qrafiki üzərində? Məsəl üçün, A bəndinə baxaq. Mənfi 35, 76. Ümumiyyətlə, nöqtənin vermiş funksiyanın qrafiki üzərində olub-olmaması şərti artıq dəfələrlə müzakirəmişik. Birinci qiymət x-indir, ikinci qiymət y-indir, aparatı yerinə qoymaqdan başqa bir çarəmizə. Mənfi 35-i mənfi 2-yə qurduqda, bakın, yerinə qoyaq da ki, y bərabərdir, mənfi 35, buraq mənfi 2, üstə gələk 6, hesablasaq 76. Doğrudan da baxın, biz mənfi 35 qiymətini qoyduq, 76 qiymətini aldıq. Mənfi 35, 76, deməli, A bəndi, nədir? Verilənlər müqabilində f mənfi 2-ni tapmaq lazımdır. Gördüyünüz kimi, burada fx, burada f mənfi 2, artıq o demək ki, x-in yerinə mənfi 2 qoyduraq. Yəni, biz x-in yerinə mənfi 2 qoymalıyıq. Onda mənfi, mənfi 2-nin kvadratı 2 vuraq, mənfi 2, üstə gələcək. Mənfi 2-nin kvadratı 4, amma qarşıda mənfi olduğuna görə mənfi 4. 2, mənfi 2, mənfi 4, mənfi 8, 3 də dədən mənfi 5. X-in hansı qiymətlərində verilmiş bu funksiya bu şərti ödəyir? Əgər y bu şərti ödəyirsə, deməli, onda y-in ifadəsi də həmin şərti ödəməlidir. Onda mənfi 8 bölək x böyükdür 0-dan. Mənfi 8-i, mənfi ədədi nəyə bölmüş ki, müsbət alınır? Deməli, mənfiyə. Çünki mənfini mənfiyə böləndə ancaq müsbət alınır. X kiçikdir 0-dan və ya mənfi sonsuzluq 0. 0 gördüyünüz kimi daxil ola bilməz, çünki daxil olsaydı əgər, bu mənasızdır, almalıdır. Funksiyanın sıfırlarını tapın. Cəbri anlamda desək ki, funksiyanın sıfırları nə deməkdir? Verilmiş ifadədə, daha doğrusu verilmiş ifadə sıfıra bərabər olmalıdır. Həndəsi anlamda qrafikə görə demiş olsaq, x oxuna kəşmə etmələmizdir bizə. Onda verilmiş ifadəni bərabər sıfır qoyuruq. 3-də 1, x bərabərdir 10, alınır bu söz növəsində x bərabər 30 qiymətini görür. Təyin oblastı kökdə 3 ədədindən başqa bütün həqiqi ədədlər çoxluğu olan funksiya hansı? A bəndi deyil, əgər kitab qarşınızda varsa, dedim ki, 9-cu sinif cəbir 1-ci bölmədən danışırıq. A bəndi deyil, çünki məxrəcdə kökdə 3-ü qoysaq, qorxduğumuz yer çünki məxrəcdə ki, 0-a çevrilməsin. Kökdə 3 qoysaq, 0-a çevrilmir, deməli, o qiyməti ala bilər. B bəndi deyil, çünki kök altda 3 minus kökdə 3 bizə mənfi ədəd vermir, cütəcün kökün altında mənfi ədədlərdə çəkinmir. S bəndində yenə məxrəcdən çəkinməlidir, yenə də təhlükəli variant yaranır. D bəndində heç nədən çəkinmir, çünki o da x-in təyin oblastı, x-in ala biləcək metod çoxlar həqiqətə çox olur. Y bəndində yenə məxrəcdə çəkinirdik, qoyum hər etmələ qarşı burada da yazım. Və burada da, necə deyərlər, qorxduğumuz başımıza gəldi. Əli verilişi yazıq, x-in kökdə 3 bu şəkildə ifadə. Doğrudan x-in yerinə bunun dediyi kökdə 3-ü qoysaq, kökdə 3 minus kökdə 3 sıfıra çevirir. Məxrəcin onun mənası yoxdur. Və kökdə 3-dən də başqa bütün qiymətlərdə bu ödərinir. Ondan onda doğrudan da Y variantı doğru variantı. Aşağıdakı funksiyalardan hansı azalandı? Aşağıdakı funksiyalara diqqət eləsəniz, burada A, S variantları xətti funksiyalardır, B, D, Y funksiyaları isə düzgün transport funksiyalardır. İstər xətti funksiyası olsun, istər düzgün transport funksiyası olsun. Burada K böyük sıfırdandırsa, artan funksiyadır. K kiçik sıfırlanırsa, azalan funksiyadır. Bizə indi azalan lazımdırsa, deməli, K mənfi olduğu cavabı aqlamaqdır. Bu, D bəndindədir. Çünki D bəndində Y bərabərdir, mənfi 2-də 1, X-dir. Qalanlarında hamısı müsbətlidir. Yəni, onlar artanırdı, amma bizə azalan lazımdır. Verilmiş funksiyanın təyin oblastını tapın. Demişdik ki, təyin oblastı argumentini ala biləcəyi qiymətlərdir. Argumentimiz, x-imiz hal-hazırda 3 dərəcənin kökün altında yerləşdiyinə görə həmin ifadə böyük B-yə bərabərdir, 0-dan olmalıdır, yəni mənfi olmamalıdır. Amma diqqət eləsək, görəcəyik ki, onsuz da bu həmişə mənfi deyil. Konkret olaraq desək, elə müsbətdir. Çünki x-in yerinə nə qiymət qoyuruqsa bu, mənfi deyil, 0 sonsuzdur. 4-də vuranda yenə 0 sonsuzdur. Amma üstünə müsbət edib gələndə, həmişə müsbətdir. Müsbətsə 0-dan həmişə böyükdür. Deməli, burada həmişə mənalı ifadə alınacaq. Yəni, mənfi sonsuzdur, müsbət sonsuzdur. X-in istənilən mənfidir. Bəzi halda müəyyən bir məsələyə də toxun.
Uşaqlar bu şəkildə keçirdirlər və ondan sonra yanlış bir fikrə gəlirlər. 4x kvadratı 3 dərəcəndir. Bu mənfi ədəddir. Bunlar birbirinə uyğun gəlmirlər. Yox, uyğun gəlirlər. 4x kvadratı mənfi deyil, amma bu isə mənfidir. Ortada böyüklük işarəsidir. Mənfi olmayan ədəd mənfidən həmişə böyükdür. Bu mənfidir. Müsbət sonucdur. Yox, iş şayət əgər kiçik qoyulsaydı, yəni kiçik və ya bərabər mənfi bir qoyulsaydı, hə, onda razı olursan. 4x kvadratı mənfi 1-dən kiçik ola bilməzdi. Bax, onda deyərdiniz ki, boş çoxdur. Amma böyüklük olduğuna görə boş çoxdur sözü işlədə bilməzsiniz. Şəkildə bu funksiyanın qrafiki verilmişdir. A nöqtəsinin koordinatlarını tapın. A nöqtəsi gördüyünüz kimi ordinat oxu üzərində yerləşir. Ordinat oxu üzərində yerləşən bütün nöqtələrin aksisi 0-dır, deməli x 0-dır. Onda harda x varsa yerinə 0 deməli. 0 minus 4, 0 plus 2, biz x-ə 0 verdik, nəticədə y-ə mənfi 2 aldıq. Yəni, nöqtəmiz 0, mənfi 2. Verilmiş funksiyanın qiymətlər oblastını tapın. Bu qiymətlər oblastını hal-hazırda, belə deyək, 2 qayda ağla gəlir. Bir təyin oblastını taparam. X plus 6 böyük və bərabərdir. 0-dan deməli, x böyük və bərabərdir, mənfi 6-dan. Bu, aldığım x-in qiymətləridir. Mən yerinə yaza bilərəm. Mənfi 6-dan başlayır. Mənfi 6 qoyanda 0, mənfi 7 qoyanda, daha doğrusu isə mənfi 5 qoyanda 1, 2, 3 və s. və ilaxı 46 bu şəkildə artarda gedəcək. Gördüyünüz qədərincə bu 0-dan başlayır və sonsuzluğa doğru gedir. Bunun da bunun qiymətləri çoxluğu y-ə qrip bərabərdir. 0, sonsuzluq. Hardakı 0, daxil. Bu birinci üsul təyin oblasının köməyi ilə tapmaq qaydası. İkinci üsul qrafik qaydası ola bilər. Üzr hesab edin, əlimlə bu şəkildə çəkəcəm. Nə şəklində alınır. Bildik ki, kökədə x olsaydı, koordinat başlanacağına çıxıb bu şəkildə getməli idi. Amma x plus 6 isə o demək ki, bu 6 vahid sol tərəfdən başlayır. Buradan başlayır. Amma yenə də diqqət eləməliyik ki, bu ancaq da ancaq x-dən yuxarı qiymətlər üçün doğrudur. Yəni, 0-dan sonsuzluğudur. Mən bir təyin oblasını tapdıq yerinə qoyduq bu üsul. Bir də ki, qrafik üsulu, qrafikdə çəkdik, görmüş funksiyanın qrafikini və gördük ki, alt üsulundan ancaq yuxarı istiqamətə doğru gedir. Siz ümumiyyətlə yadda saxlaya bilərsiniz ki, y bərabərdir kökətdə x minus a funksiyasının qiymətlər çoxluğu istənilən halda 0 sonsuzluqdur. Yəni, burada a-nın əvəzində mənfi ədədlər də ola bilər, müsbət ədədlər də ola bilər. Yəni, bu şəkildə görsəniz, məhz bu şəkildə uşaqlar. Cütləcin kökün altında başqa ifadələrdə ümumiyyətlə doğrudur. Məsəl üçün, kvadrat funksiyaya sahibim burada, o doğru olmayacaqdır. İminin funksiyanı görsünüz, ümumi şəkildə verdim. Kökədə x minus a funksiyasında həmişə qiymətlər çoxluğu, qiymətlər oblası 0 sonsuzluqdur. Yəni, bir də nə bu şəkildə, nə də bu şəkildə həll eləməyə ehtiyac yoxdur. Bir də şey yazə bilərsiniz, 0 sonsuzluqdur. Y bərabərdir 2 bölü x minus 1 plus 2 funksiyasının qrafiki hansıdır? Burada iki qrafik buna məxsus ola bilər. Bir A variantı, bir də Y variantı. A variantı avtomatik gedir, sıradan çıxır. Çünki biz bilirik ki, K müsbətdirsə, bu birinci, üçüncü rüblərdən keçməlidir. Amma A variantı ikinci, dördüncü rüblərdən keçir. Bu da A variantı bizə lazım deyil. Avtomatik bilirik ki, cavab Y bəndidir. Amma biraz ədərinə gedəcəm. Çünki bəzi halda eyni rüblərdə verirlər, bizə lazım olan rüblərdə verirlər. Amma bu elementlərlə x minus 1 o deməkdir ki, bu bir vahid sağa gedir. Plus 2 o deməkdir ki, 2 vahid yuxarı gedir. Deməli, artıq bizim koordinat başlanğıcımız bura deyil, baxıb buradır. Onda bu şəkildə deməli, default koordinat sistemimiz artıq buradan keçməlidir. Belə. Və bizim bu funksiyamız artıq qrafik olaraq bu hissədir. Hiperbola əyrisi olmalıdır. Şəkil sərgəsizliyinə görə üzr istəyirəm. Aha, bax bu şəkildə olmalıdır. Birinci və üçüncü rüblərdən keçməlidir. Amma dediyim kimi, yeni qurulmuş koordinat sistemində, çünki bir vahid sağa və iki vahid yuxarı qalxdıqdan sonra koordinat başlanğıcının bu istiqamətə olur və buna uyğun şəkildə şəkil qurmalıdır. Y variantına baxsanız, doğrudan görəcəksiniz ki, Y variantında eyni həmin şəkildir.